Küçük ve Orta Biznesin İnkişafı Agentliği'nin Lenkeran Astara İktisadi Rayonu üzere sadece 5. KOB dostu ofisi faaliyete başlıyor. Bununla da sahipkarları yerinde desteği ve hizmeti temin eden KOB dostu ofislerinin sayı ölkə üzrə 47'ye çatıb. Həmçinin Lerik rayonunda sahibkarlarla görüş keçirilib. Tədbirdə Lənkəran Astara İqtisadi rayonunda biznes üçün potensial sahibkarlığın inkişafına göstərilən dövlət dəstəyi, bu sahədə yeniliklər, o cümlədən KOBYA'nın mikro, kiçik və orta sahibkarlara dəstək və xidmətləri barədə məlumat verilib. Qeyd edilib ki, Lerik rayonu əsasən kənd təsərrüfatı üzrə ixtisaslaşıb. Bununla belə burada turizm, heyvandarlıq və arıçılıq kimi sahələrdə biznes fəaliyyəti üçün imkanlar genişdir. Məlumat verilib ki, KOB dostları fəaliyyət göstərdiyi ərazi ilə yanaşı ətrafda şəhər və rayonları da əhatə edir. Əsas məqsədlərimizdən biri regionda və xüsusən Lerik rayonu, Ucqar Bağ rayonunu nəzərə alaraq əhalinin həm problemlərini dinləmək, həm təkliflərini dinləmək, bununla bağlı həm ictimai müzakirələrə çıxartmaq, onların təklif və sahibkar inkişafı ilə bağlı lazım olan dəstəklər və dövlətin bu sahədə göstərdiyi xidmətləri və dəstəkləri sahibkarlara çatdırmaqdır.